Bizimle sen reklamlardan sonra devam edecek. Ümid mağazalarında endirimli alışveriş zamanı. Türkiye divar kağızları indi 48 manat 90 qəpiyə deyil, 36 manat 90 qəpiyə. Primax su filtri 299 manata deyil, cəmi 199 manata. Ümid, xeyirli alışverişlər. Telefon 890. Hə, nəyi gözləyirsən? Günə təravətlə başlamaq üçün Old Spice duş geri. Təravətli qalmaq üçün stick. Hidro'nun keyfiyyəti bambaşqadır, bambaşqa. Evlər təmiz olur, parıldayır bir toxunuşla. Qiyməti sərfəlidir və çox yaxındır sənə. Hər bir yerdə təmizliyin sirri bil ki Hidro'da. Xoşbəxtlik və gigiyena al marketin məhsuludur. Sərfəli qiymətədir və çox yaxındır sənə. Hər evə təmizlik gələcək Hidro ilə. Üzünüz ağ olacaq, güləcək Hidro ilə. Hidro, yalnız al marketdə. Mikrobdan gigiyenaya, sarı bezdən Aura'ya keç. Aura, sil, hopdur, qurula. Yeni Ariel rəngləri qoruyarkən həm də dərindən təmizləyə bilər. Gəlin yoxlayaq. Ariel maya yuyucu soyuq suda belə ləkələri aradan qaldırır. Üstəlik, rənglərin parlaqlığını yeniləyir. Dərindən təmizləyin rəngli halı. Ariel canlı parlaq rənglər. Qara rənglər üçün olan Ariel-i də sınayın. Qabları yaxşıca yumaq üçün qoluma qüvvət deyirsiniz? Fairy gücü olan yerdə qol gücünə ehtiyac yoxdur. Fairy-nin effektiv yağ parçalama gücü sürətli və əziyyətsiz təmizlik deməkdir. Və budur, bitdi. Fairy sayəsində sevdiklərinizə daha çox vaxt ayırın. Fairy, sərtləşmiş yağları sürətlə parçalamaq üçün. Avropa stomatoloqları tərəfindən ən çox istifadə olunan bir nömrəli diş fırçasından Oral-B diş məcunu. Aktiv bərpa etmə texnologiyası ilə 2 həftədə diş əti problemlərini azaltmağa və diş minasını bərpa etməyə kömək edir. Stomatoloqların 98%-i Oral-B tövsiyə edir. Azərbaycanda artıq 10 minlərli insan Oral-B elektrik diş fırçasına üstünlük verir. Oral-B-nin yuvarlaq başlığı dişləri tam əhatə edərək sadə fırçalarla müqayisədə 100% ədək daha çox diş əlif aparır. Bəs sən Oral-B istifadə edirsən? Avropa stomatoloqları tərəfindən ən çox istifadə olunan brend. Razı qalmasaz, pulunuzu iadə edək. Fırça başlığın köhnəlib, indi dəyişdir. Həyatımız ömürlü olsun, sevgilə dolusun, hər gün bayram olsun. Həyatımız sevincli olsun, yeniliklə dolusun, həyat gözəl olsun. Sun məhsul dizaynları yeniləndi. Sun, həyat gözəl olsun. Berga çaylarıyla gün boyu gümrahlıq. Unikal Motion Sense formulu ilə Rexona hər bir şəraitdə maksimum qorumadır. Çox istidir? Rexona qoruyur. Güclü stres? Rexona qoruyur. İntensiv təlimlər? Rexona qoruyur. Unikal Motion Sense formulu ilə Rexona istənilən şəraitdə heç vaxt arda qoymaz. Narahatlığa əsas yoxdur. Sildikcə silinən yeni Fab 5 ulduz boyaları faydasını alanlar bilər. Bizimləsən reklamlardan sonra davam edir.